Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış Türkiyeli müğənni, doğuşun Azərbaycanlı telaparıcı Xoşqədəm Hidayət kızından ayrıldığı iddia olunur. Qafqaz İnfo xəbər verir ki, bu barədə Hürriyet nəşri məqalə yayımlayıb. Boşanma qərarına doğuşun Xoşqədəmin ailəsiylə yaşadığı problemlərin səbəb olduğu iddia edilir. Bakıda yaşayan və həyat yoldaşı ilə birlikdə veriliş aparan müğənni xanımı ilə uşaqlarını burada qoyaraq İstanbul'a gedib. Onun boşanmada ısrarlı olduğu bildirilir. Doğuşun Xoşqədəmi Instagram'da izləmədən çıxarması və onunla olan bütün fotolarını hesabından silməsi də diqqət çəkib. Qeyd edək ki, 9 il əvvəl evlənən cütlüyün əkiz övladı var.